Heydər Əlirzoğlu Əliyev 1922-ci il may ayının 10-da Azərbaycanın Naxçıvan şəhərində anadan olmuşdur. Əliyevlərin kökü Cömərd və Alagöz Məhəmməd qardaşlarına qədər gedib çıxır. Həmin qardaşlar İran hökmdarı Nadirqulu Şah Əfşarın ordusunda yüksək mənsəb sahibləri imişlər. Naxçıvanlı hesab olunsalar da valideynləri Əlirzad kişi və İzzət xanım nəsilləri Qərbi Azərbaycandandır. Heydər Əlirzoğlu Əliyev 1939-cu ildə Naxçıvan Beynəlxalq Pedagoji Kollecini əla qiymətlərlə bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun memarlıq fakültəsində təhsil almışdır. Lakin başlanan müharibə ona təhsilini başa çatdırmaqda imkan verməmişdir. Əcədanın hərbçiliyi kimi üzə çıxdı. General modeli qurbasındakı kimi yaşımdıl ala gözləri, 50-ciyə, qamətli Heydər Əliyevə çox gözəl yaraşır. Heydər Əliyev ilk dəfə olaraq 1993-cü il oktyabr ayının 3-də Azərbaycan Respublikasının prezidenti. 1998-ci il oktyabr ayının 11-də Heydər Əliyev 76,1 səs faizi ilə ikinci dəfə Azərbaycan Respublikasının Bəşər bilir, sən əbədi yaşadın. Qəlblərə hisslərlə yazıldı adın, İtiribsə vətən belə evladın, Sinəsinə dağ çəkməsin, neyləsin? Arzuların məqsədidir hər kəsin. Sən ömrünü ömürlərə qatmısan, Əməlinlə dahiliyə çatmısan, Dərk edəndə ki, əbədi yatmısan, Ürək od tutub yanmasın, neyləsin? Arzuların məqsədidir hər kəsin. Yuva salıb taxt qurmusan qəlblərdə, Silinməz izlər qoymusan ellərdə, Yenə səninləyik, sənsiz günlərdə, Ötən anlar yaşanmasın, neyləsin? Arzuların məqsədidir hər kəsin. Yol olmusan xalqın səadətinə, Çəkdin bütün dünyanı diqqətinə, Hər kəs borc tək gəlir ziyarətinə, Gül gətirir, güldən başqa neyləsin? Arzuların məqsədidir hər kəsin. Güc ilə yaranmır sevgi ilə rəğbət. Səni özü sevdi, sevdiyin millət. Etdiyi əmələ yağdırıb lənət, Ölüm də utanır, bilmir. Neyləsin? Arzuların məqsədidir hər kəsin. Qoymadı sarsıla yurdun, Xəzərin. Varisin kəm etməz elə nəzərin. O həm qanın, həm canın, həm bənzərin. Yolu sənsən, başqa yol yox, neyləsin? Arzuların məqsədidir hər kəsin. Hər yerdə onunla getdi yanaşı, Hər an dəstək olan ömür yoldaşı. Heydəri rəmz edib, Hər addım başı, ölməzliyi yaşatmasın, neyləsin? Arzuların məqsədidir hər kəsin. Bugün doğum günün, bugün gül günü. Hər il hər kəs gözlər necə bugünü. Bir başqa rəng alıb göydəki günü, Azərbaycan sevinməsin. Neyləsin? Arzuların məqsədidir hər kəsin. Bugün doğum günü.
bugün gül günü. Her il herkes gözler necə bugünü. Bir başqa rəng alıb göydəki günü. Azərbaycan sevinməsin, neyləsin? Arzuların məqsədidir herkesin. Gözlərində açılır bu millətin səhəri, sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralarda gül açır, Gülüstana çevrilir yurdun kəndi şəhəri. Güneş doğur elə bir harda çəkilir adım, dosta fəxarət gəlir, gözü kör olur yadım. Azərbaycan deyəndə səni düşünürük biz, azadlığı inamı xalqa sən bağışladın. Sən elə bir zirvəsən, küləklər nədir gələcək? Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Çətin zamanda gücümüz, qüvvətimiz, sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası var imzaların içində, sənə halaldır halal ülvü məhəbbətimiz. Sən bu çətin zamanda gücümüz, qüvvətimiz, sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası var imzaların içində, sənə halaldır halal ülvü məhəbbətimiz. Sən elə bir zirvəsən, küləklər nədir gələcək? Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Heydər xalqım deyəcək.
olsa.